Növbəti səhjətimiz 19-cu əsrdə Azərbaycanın şimal bölgəsindəki qaçaq hərəkətinin lideri sayılan qaçaq Mayılın adı ilə bağlı olan mağaralar haqqındadır. Qaçaq Mayıl ermənlərin və 11-ci Qızıl ordunun Azərbaycanın müxtəlif rayonlarına, o cümlədən Qubaya hücumlarının qarşısını alan ən mühüm şəxslərdən biridir. Mövzunu əməkdaşımız Əmin Vaqifoğlu davam etdirəcək. Hal-hazırda biz Quba rayonunun Təngətə kəndindəyik. Hazırda olduğumuz Bu dağda vaxtilə qaçaqmayılın mağaraları Oğlu və o bu ərazidə silah sursatını gizlədi və bu hissədən düşməni hədəfə alıb. Belə ki, 1918-ci ildə Şamaxını viran qoyan daşnaq generalı Hamazas Qubaya keçmək, Dağistanın xasab yurtə qədər arada olan kəndlərin sakinlərini qırmaq üçün hərəkətə başlayıb. Dağ yolu ilə Təngə dərəsinə çatan ermənilər burada Maylın başçılığı ilə keçidlərdəki silahlılarla vurışmalı olur. Bu döyüşün üstünlüyü nəticəsində ağır itkilərlə Hamazas geri çəkilməli oldu və bu da Quba qırğının qarşısını bir müstəttidil almış, almış hesab edilir. Tarixçi Anar Murtuzov deyir ki, Qaşaqmayın düşmənlərə qarşı üstünlük əld etməsinin əsas səbəblərindən biri də elə bu mağaralar sayılır. Bu mağaralara çıxılma çətin olması bu üstünlüyü təşkil edir. Çünki həmin dövrdə düşmənlər tərəfindən birincisi bu mağaralara çıxılma Gərim üçün idi. Bu gün onun döyüşdüyü bu mağaralar yerli sakinlər və turistlər tərəfindən ziyarət olunur. Iı, mağaraya çıxdıq, çox yüksəklikdədir. Maraqlı oldu, çox maraqlı oldu. Vaxtilə keçmiş zamanda da olub, indinin özündə də cəsur oğlanlarımız necə aldı Qarabağ'ı, necə yumruq kimi birləşdilər. Amma ərazidə tanıdıcı və məlumat verici nəfərin olmaması turistlərin bu məkanı tapmasını çətinləşdirir. Məsələ ilə bağlı Quba Destinasiya Menecment təşkilatın direktoru Heybət Vəliyev isə bildirib ki, yaxın zamanda həmin məkan təndimlənməsi üçün məlumatverici lövhələr qoyulacaq. Yol boyu da, marşrut boyu, demək, e, hündürlüyü göstərən, çətinlik səviyyəsini bildirən e, və müxtəlif istiqamətləncə işarələr vardır ki, bu da eyni ilə həmin marşrutu cəhərlə təcrübə edən turistlərə daha daşı asan başlanılması və yolun daha da asan izlənməsi üçün imkan yaradacaqdır qeyd edir ki, Quba qəzasına nəzarət edən 4 nümayəndəsinin təqdimatı əsasında Mayil Yusbaşır tübəsəlib. 1924-cü il mayın 24-də utuq dərəsində düşmənlərin tərəfindən tələyə salınaraq öldürülüb. Əmin Vaqifoğlu, Əli Haciyev, Nilov, Fərsəlim, Spays, Quba